Xeyr aziz dostlarım, gözəl dostlar. Deməli bu günləri bax Qazaxda bir belə yaxşı oğlanlardan biridir. Aqil müəllim. Yəni bu buna mən sual verirəm ki, məndə nə çatışmır YouTube kanalımda? Ay, yəni mən eləyə bilmədiklərim nələrdir? Onlar mənə izah edir. YouTube kanalında bir yönünüz olmalı. Ya məsəl idmana hədisə verməlisən, ya kinolara sən almalısın. Yani o için bir yöne çıkardım mesela. Sensin her yönde olasın, o mümkün değil. Bakın ben hardan xeyir gelirse o cahetten çekirim. Neden bakış yığırsa ben o barədə çekirim. İndi sen onu bana izah elə ki... Mesela adam var mesela idman videoları koyuyor. İdman məşqlərdə, zallarda şu videoları koyuyor. Mesela ondan programdan idman kanalı yadır. Adam var kino kanalıdır. Mesela o vaxt Azərbaycanda bir oğlan Kemal Sunal Şaban kinolarını almaq istedi 2000 marta. Hamısı öz kanalında yayınlayacaktı. O bir sen ne kadar Şaban Azı o... Kemal Sunal. Talış. Ayçın Kemal Sunal. Hə, Kemal Sunal. Hə. Ben eləyirəm. İndi inşallah yani... Sənin mənə köməkliyin nə ola bilər ki? Yani sən bir yöndə fikirləş ki, mənlə idmam istəyirəm. Mən istəyirəm kino kimi, belə... Vine kimi çəkək. Vine. Vine, əldə heyət zəifdir. Harada zəifdir? Heyət zəifdir. Üçün əfəndə Vine olar. Aziz tamaşaçılar. Bu çəkir. Aqil müəllim deyir ki, sən boyun edirik də. Məsəl üçün bir dənə də bir iki nəfər də məsəl üçün Elgin önəllim kimisə calaşdıraraq Zaur razıdır. Məsəl üçün Zaur'u tanıyırsan mı? Nə üçün? Bu bizim məhəllədə qalır. Yəni bax o nə oldu? Səsiz gedirsə onda sağ. Ha, eləmə. Ha. Bir yöndə içəmirsən, bir yöndə. Ha, son sözün ne dağil? Bir yönde, tek bir yönde. Son sözünü dene. Tek bir yönde içebilir. Ya reklam kanalıyla, ya idman ile, ya kino ile. O şimdi bir yönde içebilir. Sen her tarafın var, onun için değil. Ben her tarafını ne ilerim? Ben esas Vine kimi çekirim. Ben videolarımı ne ilerim? Vine kimi çekirim. Ben için sence hükümün aktör da... heyetin olmalıdır. Biraz çok. Anladım. Dikkatinize göre danışmayın. Dur. Hükümet hanım, bilçinen hanım aktörü olmalı. Ha, hanım aitse, hanımlar da ki, haradan, şimdi medeniyet evinde şey mi var? Gerek medeniyet evine girip buraya getiriyorsun. Başka sual cevap var mı? Heç nə, can sağlığı. İnşallah yani bu aqilin dediklerinden, inşallah biz kombaynlara hazırlaşacağız. Yani maraqlı bir senari quraşdırıb bir vayn çəkirdik. Öpürəm dostlar, sağ olun. Sağ. Allah razı olsun, sən də sağ olun. Sağ olun. Nəcizlərin. Sağ olun.